Uşaq bağçalarında tez-tez rüşvət istənilməsi ilə bağlı mətbuatda yazılara rastlamaq mümkündür. Bu rüşvətin qarşısının alınması ilə bağlı bir çox qanunlar imzalansa da, demək olar ki, onlara rastlamaq mümkün deyil. İndi sizə təqdim edəcəyimiz kadrlarda bağça müdürünün valideynlərdən aylıq 20 manat istəməsinə dair şikayət videosunun şahidi olacaqsınız. Şikayətçi qeyd edir ki, bağça müdürü ondan 20 manat tələb edib və o pulu ödəmədiyi üçün onun övladına pis rəftar edərək bədən xəsarətləri yetiriblər. Xəzər rayonu 285 saylı bağçaya gedir. Əvvəllər Fərdi adlı müdürə idi. Onu müəyyən səbəblərə görə çıxartdılar. Həmin müdürə valideynləri başa düşürdü hardasa. Yeni təyin olunan müdürə Səidə Xudiyeva, gəldiyi vaxtdan valideynləri məcbur edir ki, aylıq adı ilə 20 manat pul ödənilsin. Biz valideynlərdə çox narazılıq edirik. Bakı Şəhər İcra Hakimiyyətinə yazdıq, müəyyən yerlərə yazdıq, baxmırlar. Ən çox ehtiraz edən valideynlərdən biri də mənəm. Yəni, 20 manatı ödəmək istəmirəm. Çünki o birbaşa müdürənin cibinə gedir. Mən uşağıma görə, uşağıma baxan, əziyyət çəkən tərbiyəçi və dayəni hər zaman dəyərləndirmişəm. Amma müdürəyə gedən o 20 manat alınan rüşvəti heç vaxt ödəmək fikrində olmamışam, ehtiraz etmişəm. Və buna görə də mənim qızım Zeynəbi tərbiyəçisi Təranə tərəfindən bununla ikinci dəfədir ki, bax bu vəziyyətə uşağımı özü də qeyd elədiyi kimi çimdiklə, sağlamlığına xəsarət yetirir. Müəyyən yerlərində, bax, qol hissəsində belə, Ümumiyyətlə, bağçada müəllimlərin uşaqlarla pis rəftar etməsi, onları vurması, hətta təhqir etməsinə dair müxtəlif videolara rast gəlmək mümkündür. Elə bu kadrlarda da bağça müəlliməsinin uşaqlardan birini təhqir etməsinə dair görüntülər əks olunub. Ay, gəlin onu yerə soxun mən! Qancığın qızı bir dəqiqə yerdə durmur, bir yerdə durmur. Bura bax, Cəmilə! Cəmilə! Mama! Növbəti görüntülərdə isə bağça müdürünün valideynindən 200 manat pul tələb etməsinə dair kadrlar əks olunub və bu kadrlarda Korrupsiyaya Qarşı Baş Mübarizə İdarəsinin əməliyyat keçirərək həmin bağça müdürünü həbs etməsini izləyəcəksiniz. Hamısı çox imkansız. Elə, yəni, yaxşı, oradan da elə bilin ki, 40 manatı da getirdim, 60 manatı getirdim. Deyirsən, çox da 60 manatı getirdim. Mən nə pul var? Mən nə şəhər oturuyum? Nə bilim, bu var deyil. Mənə bir baxcaya uşaq qoymağına görə bir de şeyin deyil ki, farklı da var, biçərsiz 60 manat. Bəs sizdən də uşaq baxcalarında rüşvət istənilsə nə edə bilərsiniz? Kanal 13 olaraq onu qeyd edək ki, sizdən rüşvət istənilərsə, dərhal Daxili İşlər Nazirliyinin Operativ 102 xidmətinə zəng edərək başınıza gələn özbaşınalığı, sizdən tələb olunan rüşvət faktını detalları ilə birgə danışırsınız. Digər orqanlarda olduğu kimi, sizdə bir neçə üç gün ərzində deyil, dərhal, həmin gün bir polis müstəntiqini yönləndirirlər. Əgər bu kifayət etməzsə və sizin başınıza gələn hadisədə haqqınız bərqərar olunmazsa, sizdən rüşvət istəyən şəxs haqqında Korrupsiyaya Qarşı Baş Mübarizə İdarəsi ilə əlaqə saxlayıb onları məlumatlandırırsınız. Sözgedən qurumla əlaqə vasitələri ekranda gördüyünüz kimidir. Əgər yenə də şikayətiniz cavabsız qalarsa, bu zaman biz Kanal 13 olaraq haqqı tapdanmış hər bir vətəndaşın yanındayıq və şikayətinizi işıqlandırmağa hazırıq. Bizimlə əlaqə vasitəsi isə ekranda gördüyünüz kimidir.